Qarpız və yemiş yay mövsümünün əvəzolunmaz məhsuludur. Adətən iyul ayında piştaxtalarda görməyə adət etdiyimiz bu bostan bitkiləri bir neçə gündür ki, bazarlarda satışdadır. Alıcılar bəs bu vaxtlar yeməyə adət etmədikləri bu məhsullar almağa ehtiyat eləmirlər ki, indi sujetdən biləcəyik. Soruşdum, onlar da deyir, təmiz maldır, arxan yiyə bilərsiniz, dari heç nə deyə bilmərəm. Deyirlər, biri deyir, dərmandır, valla o heç nə yoxdur, peyindir və salam, bir də torpaqdır. Qalan orada bir şey yoxdur ki, zəhərlənmə ola. Mən görməmişəm ki, bir bostançı zəhərlənsin, deyib, mən zəhərlənsin, həm nəsə orqanizmində problem var ki, zəhərlənsin. Olmasa niyə zəhərlənsin, heç bu əkəni zəhərlənmir axı. Onun saplağı təzə olanda, demək təzə qarpızdır. Tamına da baxanda, əgər ağzında tuşluq əmələ gəlmirsə, demək bunun azotu azdır, siliteri azdır. Əgər turşuluq əmələ gəlirsə, probirik, yiyiriksə, əgər ağzını belə bürüşdürürsə dilini, onda demək bunda siliter çoxdur. Alıcı və satıcıların fikri bostan məhsullarının qəbulu üçün təhlükə olmadığını deməyə əsas verir. Yayın ilk günlərində satışı da normaldır. Mütəxəssislər də bu fikirdədir. Təbii ki, təsərrüfatçılar məhsulu düzgün qaydada becəriblərsə. Yəni, bu dövrdə də məhsulu yemək olar. Lakin təsərrüfatçılar, firmer təsərrüfatında ona hansı ki səriştəsiz insanlar var, məhsulu artırmaq, həcmini, yəni kəmiyyətcə artırmaq üçün məhsuldarlığı azot gübrəsindən daha çox istifadə edirlər. Azot gübrəsindən həddindən artıq istifadə olunması isə bildiyimiz kimi həmin meyvələrdə nitrat birləşmələri. Nitrat birləşmələri isə orqanizmə zəhər yaradır və insanlar həmin allergiya, İnsanlarda baş verir, digər tərəfdən körpü uşaqlarda isə daha çox zəhərlənmələr əmələ gəlir. Zəhərlənmələr isə hər il müşahidə olunur. Bu il bostan bitkilərindən zəhərlənmə diaqnozu ilə Gəncədə təcili tibbi yardıma müraciət edən olmasa da, qarpız və yemiş yiyərkən həkimlər diqqətli olmağı məsləhət görür. Qarpızı məsələn istifadə etdikdə, əvvəlcədən onlar kəsilməmişdən qabaq, yəni o təmiz yuyulmalıdır. Çünki bostanda gəlir, məsələn, məvvənin verilən dərman kübrələrin hamısı onun üst qatında da olur. Məsələn, onu kəsirlər, məsələn, kəsəndə o qarışır həmin, deməli, kübrələr məhsulun özünə. Ona görə əvvəlcədən bu yuyulub qurudulmalı, ondan sonra kəsilməlidir. Təsərrüfatçılar becərdikləri məhsulun zərərsiz olduğunu və aqrotexniki qaydalara əməl etdiklərini bildirirlər. Alıcılara isə onlara etibar etməkdən başqa çarə qalmır. Gülnar Fazilqızı, Elton Cabbarlı, Emin Məmmədzadə, Gəncə.